Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan şəhərin tam mərkəzində İcra Hakimiyyətinə Bakı Sumqayıt sürət qatarına yaxın məsafədə Kristal Abşeron 2 yaşayış kompleksində orijinal 2 otaqdan ibarət mənzildir. Görünən əşyalar hamısı qiymətə daxildir. Biz bu mənzili çəkib sizə təqdim eləmişdik. İndi mənzil sahibi qiymətdə böyük endirim eləyib. Burada mənzilimizin dəhlizidir. Əsas giriş qapısı. Burada isə mənzilin yataq otağıdır. Yataq otağının qarşısında mənzilin balkonu var. Görünən əşyalar hamısı qiymətə daxildir. Çox münasib qiymətə satışa çıxıb, alıb rahatlıqla 400-450 manat icarəyə də verə bilərsiniz. 15 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində yerləşir. Ümumi sahə mənzildə 63 kvadratdır. Tam yaşayışlı binadır. Qazı suyu işığı fasiləsizdir. Sürətli 2 lift yeraltı qaraj, 24 saat mühafizə mövcuddur. Mətbəxin qarşısında mənzilimizin balkonudur. Tam hazır vəziyyətdə köç yaşam mənzildir. Sənədi kupça, kupçası əldədir. Mənzilimizin qiyməti 84 min manatdır. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Çox sağ olun.